Prepositions mövzularından birinci testə baxırıq. Gördüyümüz kimi burada car və food ifadələri var. Həmişə biz food'u on food olaraq işlədə bilirik. Ona görə biz digər variantlara çıxırıq və cavab olaraq burada by car olar. Birinci tərəf A variantı düzgündür. İkinci tapşırıqda leftdən sonra for işlənər. Bir yeri, bir məkanı tərk edərkən leave for işlənir. Ona görə C variantı düzgündür və saatın qarşısında da biz ət işlədirik. Daha sonra görürük ki, look var. Look ümumiyyətlə sözünlərlə birləşərək başqa mənalar ifadə edə bilər. Məsələn, birincidə look through nəysə gözdən keçirmək, B variantında look at baxmaq, C variantı look after qayğısına qalmaq, D variantında look for nəysə axtarmaq, Y variantında isə boşluq verib, yəni heç bir sözün işlənməməsi. Məsələn, burada biz qələm yazılıb, tərcümə ilə də baxanda görürük ki, söhbət qələmi axtarmaqdan gedir. Ona görə look for-u seçirik. Dördüncü test tapşırığında take place in və Azərbaycanda qarşısında biz in işlətməliyik. Həmçinin də burada gördüyümüz kimi present perfect var. İndiki bitmiş zaman. Ona görə də sinsi seçəcəyik və cavabımız Y-dir. Beşinci test tapşırığında isə baxırıq ki, deməli, burada görürük ki, yenidən left var. Leftdən sonra biz nə istifadə etdik? For-u. Altıncı test tapşırığında go on olar. Excursions, ekskursiyaya getmək. Türkiyə ekskursiyaya getmək ifadəsi go on-la işlənər. Daha sonra many places, ikinci tərəfdə isə of işlənər. Daha sonra 7-ci tapşırığa baxırıq. 7-ci test tapşırığında deməli, biz baxırıq bu hissəyə ki, 2 dənə isim var. 2 ismi birləşdirən of sözünü olur. B variantı düzgündür. Və digər tərəfdən tərcümə ilə də I shot with my gun. Mən silahımla, yəni ateş açdım. 8-ci test tapşırığına baxırıq. Deməli, 8-də cavab C olacaq. At the party on Saturday night. Baxmayaraq ki, burada night işlənib. Biz həftənin günü ilə uzlaşdırıq. Burada əti seçmirik. Saturday'ə görə onu seçəcəyik. Cavabımız C. 9-cu test tapşırığında isə baxırıq ki, burada evening var. Həmişə bildiyimiz hissələrdən başlayaq. In the evening formasında işlənir. Buna görə də biz cavab burada A variantını olaraq seçirik. Digər tərəfdən də gəzintiyə çıxmaq for a walk ifadəsidir. A variantı düzgündür. 10-cu test tapşırığına baxaq. Deməli, burada görürük ki, bir zaman ifadəsi var və həmçinin yataqda qalmaqdan söhbət gedir. Biz in olan variantları saxlayacağıq. Digər tərəfdən til olsaydı til dəqiq zamanı göstərir. Ancaq for dəqiq olmayan zaman bir həftə. Bir həftənin hansı müddət ərzində başlayıb bitdiyi bizə məlum deyil deyə biz onda A variantını seçirik. 11-ci test tapşırığında isə deməli, burada bir and bağlayıcısı var. İki şəxsi müqayisə edir. İki şəxsi göstərir, yəni. Onlar deyir ki, onun və qardaşı arasında, digər qardaşı arasında çox fərq var. Deməli, arasında between. Between həmişə iki şəxs, iki əşyanı göstərir. 12-ci test tapşırığına baxaq. Tərcüməyə baxdıqda burada B variantı düzgün olacaq. Belə ki, B variantında yazmaqla biz belə tərcümə edirik ki, o işini tərk etmədən ali təhsil alır. 13-cü test tapşırığında isə deməli, biz in the hospital olaraq işlədirik birinci tərəfi və ikinci tərəfi isə for 3 weeks. Növbəti test tapşırığı divandan söhbət gedir. Divanın üstündə olar oturmaq. Qalır Y və C variantı. Digər tərəfdə küncdən söhbət gedirsə in the corner olur C variantı. 15-ci test tapşırığına baxırıq. To speak to, to speak about. To speak to kiminləsə danışmaq. To-ları saxlayırıq birinci tərəfdən. Daha sonra həkim pasiyentə dedi. Yön bildirir, istiqamət bildirir. Ona görə B variantı düzgündür. 16-cı test tapşırığında isə baxırıq ki, arrive var. Arrive in və at sözünü ilə işlənir. Deməli, biz burada baxırıq ki,
Məsələn, kiçik ərazidirsə ət, böyük ərazidirsə in istifadə edəcəyik. Və platforma boyunca gəzməkdən gedir söhbət, yürüyüş etməkdən gedir. C variantı düzgündür. Daha sonra 17-ci test tapşırığında yenidən biz burada speak to-dan istifadə edəcəyik. Digər variantlar çıxaq, to-lar qalsın. Və nəsə haqqında danışmaq. Burada iti göstərirsə, nəsə bir haqqında danışırıqsa about olacaq. Cavabımız A variantıdır. Digər tərəfdən on the telephone, telefonda. Və 18-ə baxırıq. Baxın bu hissədə on your way ifadəsi var. Bu hissəni onunla götürsək A və B variantı düzgündür. İşə gedən yolda, yəni işə gedən, istiqamət bir işdən gedən olmaz, işə gedən olar A variantı. Və passing by, yəni kino, teatrın, sinemanın yanından passing, yəni keçirsən, keçəcəksən mənasını ifadə edir. 19. Deməli, burada biz əti seçirik. At Christmas. Daha sonra at once, ikinci tərəfdə at once və look like olacaq. Yəni bənzəmək, böyük qardaşına bənzəyirdi. Növbəti test tapşırıq 20. 20-də isə biz baxırıq. Excited, məsələn, about-la da işlənər. Ancaq digər tərəfdən biz baxırıq ki, baxın bu hissəyə. Burada of olar, iki ismi birləşdirir. Yəni ki, qələbə xəbəri. İkinci hissədə of ancaq C variantındadır. Üçüncü hissədə isə futbol komandasının qələbəsindən gedirsə, C variantı uyğun gələcək. Yəni excited by ilə da işlənə bilir. 21-ci test tapşırığında isə biz baxırıq. Deməli, to olacaq birinci hissə. I am very grateful to my teachers. Nə üçün? For all they have done for me. For me olacaq digər tərəfdə. A variantı düzgündür.